Dünya əhalisinin sayı 7 milyon 800 milyona çatır. Bu barədə Amerika Birləşmiş Ştatlarının siyahıya alma bürosu məlumat yayıb. Məlumata görə 2021-ci ildə dünya əhalisi 0,9% artıb. O da qeyd edilir ki, 2022-ci ildə dünyada hər saniyədə 4,3 doğum və 2 ölüm hadisəsi gözlənilir. Çin 1 milyard 439 milyon 323 min nəfərlə dünyanın ən çox əhalisi olan ölkəsi olaraq qalır. İkinci yerdə isə onu 1 milyard 380 milyon 4 min nəfərlə izləyən Hindistan gəlir. Hazırda Amerika Birləşmiş Ştatları dünya əhalisinə görə 3-cü yerdədir.